Mən də istəyirəm ki, yəni mənim də qızım ana kəlməsini desin də. Bir yaş iki aydan sonra təxmini bildi ki, qulağında problem var. Həkim aparıldı, həkim dedi, heç bir qulağı eşitmir, 0% eşitməsi. Ondan sonra dedi, ancaq əməliyyat olunmalıdır, aparat qoyulmalıdır beynə. Ondan sonra eşidə bilər. Yəni, bütün KT, MLT olunub, təsdiqləyiblər ki, yəni belədir. Ondan sonra indi xeyirxah insanlardan kömək gözləyirik. Anadan gəlmə eşitilməyib, eşitmə olmayıb bunda. Belə də hissiyyət ancaq işığa görə baxır ki, misal, işıq yandı, hə, hiss edir ki, işıq yandı. Yoxsa çağırır, heç bir şeyə reaksiya yoxdur. Yəni, vur evi dağıt, bu oturub oynayır, heç növ heçinə deyil. İşidə bilmədiyik üçün danışmaq? Danışmaq qabiliyyəti də olmur. Lal kimi olur, yəni, karlılar belə. Və qeyd etmişdiniz ki, həkimlər əməliyyat üçün konkret zaman qoyurlar? Həkimlər 2 yaşınacan deyilib ki, operasiya əməliyyat olunsun. Bu da 1 yaş 5 aylıqdır. 7 ay müddətində olunmalıdır. Olunmasa sonrası deyir gecə olacaq, həm də ya dildə qüsur qalacaq, pəltəhliyimi. Tam normal danışma olmayacaq, hə belə deyir. Nəsə demək istəyir, deyə bilməyəndə bizi sıxır, ya çimdirir. Aha, əlini salır gözümüzə filan, hirsinə elə çıxardır bizdən də. Yəni, belə yaşıtlarla müqayisə elədim. Yəni, gördüm ki, mənim qızım geri qalır onlarda. Çağırıram, reaksiya vermir. Ya fikri başqa yerdə olanda səs eləyirəm, fırlanıb baxmır mənə, heç bir reaksiya yoxdur. Elə-elə apardım həkimə ki, bəs dedilər ki, eşitməyə yoxdur, eşitmir. Bera test olundu, orada bildi ki, eşitmir qızım. Anadan gəlir. Bəli. Özümün şəxsi evi olsa, mən evimi satıb balamı sağlamlığına qovuşduraram da, yoxdur, mənim özümün evi yoxdur. Öz evimiz deyil, xeyr. Aparat xaricdən gətirilir. Əməliyyat zamanı bizim həkimlərlə bir yerdə əməliyyatda özləri aparatı girib, riqrovqa işləyib işləməməyinə baxırlar. Tənzimləyirlər. Yəni, ildə də 2 dəfə, nə bilim, 3 dəfə gəlib, yəni özləri aparata nəzarət edirlər, təmir lazımdırsa, səs azaldıb çox atma filan, belə şeyləri, yəni özləri nəzarət edirlər. Əməliyyatı da ki, bizim həkimlər yəni, edirlər. Mən də istəyirəm ki, yəni mənim də qızım ana kəlməsini desin də. Xeyrxalq insanlar da mən kömək edirəm. Balamın eşitməyinə, danışmağına kömək olsunlar. Nə qədər vəsait lazımdır? 35 min azin, həkimlər deyir. Əməliyyat 35 min azin məbləğindədir. O da 2 yaşına qədər olunmalıdır. Yəni, sentyabrda 2 yaşı olacaq qızımın. Bu bizim Əminə balamızdır. Sosial şəbəkələrdə biz onun haqqında oxuduq və bugün onun ziyarətinə gəldik ki, onun tarixini ictimaiyyətə çatdıraq. 1 yaş 5 aylıqdır. Eşitmə və danışma qüsurludur. Yəni, eşitmə imkanından məhrum olduğu üçün gələcəkdə danışmasında da problem ola bilər. Bunun üçün əməliyyata ehtiyac var. Və 35 min manat lazımdır ki, bu gözəl körpə ömrünün sonuna qədər eşitmə və danışmaq qabiliyyətindən məhrum qalmasın. Bəlkə də gələcəyin gözəl bir mütəxəssisi ola bilər. Biz onu itirməyək 35 min manata görə və valideynlərə müraciət edək ki, imkanı insanlar onun üçün 1 manat da olsa açılmış bank hesabına köçürsünlər.
gel, gel, gel babaya gel, gel, gel.